2'ye 10 dəqiqə qalırdı yerləşməyimizlə, pusku mövqeyinə yerləşməyimizlə düşmən vazı gəlməyə ani oldu. Onlardan bir dənə ani olaraq bir dənə xırda bir çığırtı səsi gəldi, cildi səsləri gəldi, ibatdı füsu. Onun birinin başından nətər vurdusa, o qatıq bankəsi dağları, bax, baş o formada dağıldı da, dördü də vuruldu. Korpus komandirləri general demişdi ki, Azərilərin başı xarabdır. O əlaqə çıxdı ki, arxalıca düşmən təqib edir. Gecə görmələri yandırdıq, buna baxırıq ki, iki nəfər konkret üstümüzə gəlir də. Mən Əliyev Ramil Valihoğlu, 1987-ci il yanvar ayının 30-unda Biləsvar rayonunda anadan olmuşam. 1994-cü ildə Biləsvar rayonunun Nərmankənd kəndində Şirin Yolçuoğlu adına orta məktəbə daxil olmuşam. 2005-ci ildə həmin məktəbin məzunu olmuşam. Məktəbi bitirdikdən sonra 2005-ci ildə hərbi xidmətə çağırılmışam. Hərbi xidmətimi 2005-ci ildə en salih hərbisədə Murov dağlarında xidmət etmişəm. 2007-ci il hərbi xidməti bitirib ehtiyata buraxılmışam. Müəyyən qismin sonra ara verərək yenidən hərbi sıralara yazılmışam. Hərbi sıralara yazıldıqdan sonra Gəncədə en salih hərbi hissədə müəyyən vaxt xidmət etdim. Orada xidmət edə-edə xüsusi təyinatlılar kursuna yazıldım. Bir müddət keçdi, xüsusi təyinatlı qüvvələr kursundan kursuna ezam üçün məni çağırdılar. Getdim. Getdim. Təbii ki, xüsusi təyinatlı qüvvələr kursu hasan deyil. Çətindir, həqiqətən çətindir. Yəni deyərəm 500, 600, 700 nəfər belə başlanğıc olur, kursa başlanğıc olur. Sonda 20, 21 nəfər, 22 nəfər belənsiz kursu bitirirsən. Ələn-ələnə. Həqiqətən çox çox çətindir. Yəni hər adamın arzusudur xüsusi təyinatlı olmaq, amma keçə bilmirlər. Həqiqətən çətindir biraz. Yəni biraz dözüm, iradə, güc, savad, nizam-intizam lazımdır buna görə. Kursu bitirdikdən sonra xüsusi təyinatlı qüvvələr sırasına daxil olduq. Artıq biz də xüsusi təyinatlı idik. Yüksək döyüş hazırlığı başlanıldı, yenə məşqlər başlanılırdı, öyrədilirdi. Bizdən öncəki xidmət edənlər ki var idi, bizə həmin dərslər yenidən təkrar məşqlər keçirilirdi. Bununla paraleldə düşmən tez-tez təxribat törədirdi. Düşmənin təxribat törətdiyi zaman təxribatın qarşısını alırdıq. Tez-tez olurdu bu hadisələr. 2014-cü il may ayının 27-sindən 28-inə keçən gecə düşmən təxribatı oldu yenə, atəşəsi pozdu. Nəsə düşmən təxribatın qarşısını alası olduq. İki qrup yönəldik, demək Füzuli, Lələtəpə istiqamətində. Bir qazimiz var, Hüseynov Elvindir. Hal-hazırda ehtiyatdadır, Yaşat Fondunda rəhbəridir. Buradan salamlayıram, Elvin salam. Demək, o bir qrupa rəhbəri getdi. Düşmənin bir iki mərtəbə deyilən bir postu vardı. İki mərtəbə deyilən posta baskın etdilər bunlar. Biz onlardan müəyyən məsafə sağda, bunlar baskı edirlər, bunlara gələn kömək var, düşmən tərəfindən postları vurulur deyə düşmən tərəfindən gələn kömək var. Gələn kömək də vurmaq bizə düşüb, bizim öhdəliyimizə düşüb. Nəsə, pusku mövqeyində yerləşmişik, üzümlüydü, torpaq da yoldu belə. 4-də 5 dəqiqə işləmiş. Həmin ki, o Hüseynov Elvincil başçılıq etdiyi qrup 4-də 5 dəqiqəsində baskın əməliyyatını icra elədilər. Postu yandırdılar, rəsmən yandırdılar. Həqiqətən, yəni dəhşət dərəcədə yandı. Biz də onlardan 300-400 metr sağda müşahidə edirdik. Düşmənin gələn köməyini gözləyirdik, pusku atıq. Bu zaman bir UAZ,
3-4 belə kamaz, bir de sanitarka müdaxilə, köməyə gəlir. Qabaqda da UAZ gəlir, sürətli gəlir, həqiqətən də sürətli gəlir. 90 mı gəlir, 100 gəlir, möhkəm də 4-ə 12 dəqiqə işləyir. Müdaxiləyə, ucaq müdaxilə eləyirlər, 7 dəqiqə ərzib, 7 dəqiqə keçib. Düşmən UAZ-ı gəldi bizim pusku mövqeyimizdə, ölüm bölgəsi deyilən bir şey var. Ölüm bölgəsinə düşdüm, ölüm bölgəsinə düşən kimi vurduq. UAZ-ı vurduq, qrupun şəxsiyyəti ilə birlikdə UAZ-ı yandırdıq. Yəni, gələn ki, düşmənin gələn digər ki, o 3-4 kamazı var idi, bir sanitarkası var idi ki, onlar bunu gördülər, işıqlarını söndürdülər, geri çəkildilər, gəlmədilər, hadisə yerinə gəlmədilər. Biz gözlədik orada. Gözlədik, dedik ki, bəlkə gələrdi. Müəyyən qədər gözlədik, gördük, gəlmədi. Amma orada UAZ-ın içində, onlar yanında, onlarda bir dənə belə çığırdı səslər əmələ gəldi, vallahi. Bəzən gecə yadıma düşəndə yuxum qaçır. Yəni, yadda qalıb. Onların səsi insan yanında təsəvvür elə 7000 dərəcə temperaturda yandılar. O elə bu tərsə bir silahın adını deyim. RPG-7 ilə yandırdıq. 2 dənə RPG-7 vuruldu o UAZ-a. 7000 dərəcə temperatur demək olar ki, orada güclü təzyiq. Onlardan bir dənə ani olaraq, bir dənə xırda bir çığırtı səsi gəldi, cildi səsləri gəldi. İbatda füsun. UAZ tüstülədi, yandı, onunla da məhv. Runcanın Ştapel Qumartaki Hiramanatari Paştonakatarı Sparadzinucan qıcov teğakali hət, Hiramanatarakan ketum qıtnvoz zoramasi Hiramanatari teğakalı Qumartaki sanitarakan mekhenan. Diversiyon xımbi qolmiz portsə arvel xangarel naev verçinleris, isk ayn qıraki tarapı vorin yentarqveli Qumartaki Hiramanatari avtomekhenan, harir e terevs martakan intensiv gortzoğutyunnerin kam Hollywoodian martafilmerin. İdep nəşənq, որ ավտոմեքենայի մեջ թեթև իրավորում է ստացել միայն գումարտակի հրամանատարի տեղակալը։ Գözlədi, yoldaşların biri həmin vaxt nəsə qışqırdı ki, məni vurdular. Məni vurdular. Amma vurulası bir şey yox idi. Çünki UAZ idi, məhv olunmuşdu. Sol tərəf 2 mərtəbə postçı Elvincil məhv etmişdi, ora vurulmuşdu. Sağda Çitayski postu var idi düşmənim. Oradan atış gəlirdi. Amma bizi tuta bilmirdi. O qədər onların atışı bizi tuta bilmirdi. Demək, fikirləşir ki, bunu haradan vura bilərlər. İndi hal-hazırda həmin döyüş yoldaşımız xidmət yerindədir. Adını çəkməyim. Götürdüm bunu. Götürdüm. Arxada ehtiyat qrup var idi. Nə gördü, nə eşidirdi. Vanna tutmuşdu sadəcə. RPG-nin vannası bunu tutmuşdu. Onun üçün belə gözləri travmalı da, gözləri onun üçün görmürdü, qulaq da ki, təzildən işləmirdi. Çatdırdıq, çatdırdım ehtiyat qrupuna, təhvil verdim. Bu insan inan ki, 6 ay mənə axtarırdı ki, o bilmədi onu kim çıxarıb. Bilmədi kim çıxardı. Bu insan mənə axtarırdı ki, onu çıxaranı axtarırdı ki, məni kim çıxardı. Mən də demirdim, həqiqətən demirdim. Bir müddət oldu, 6 ay bir çay süfrəsində axır dedim, durdu boynumu qıcaqladı. İndi də hər il mayın 28-i mənə zəng vurur, həqiqətən də təşəkkürüm bildirir. Salamlayıram, buradan da komitan salamını çatdırıram. Demək ki, bu əməliyyatları icra etdikdən sonra haradasa 4-ün yarısı, 4-ə qalmış, bax belə radələrdə. İndi geri çəkilirik biz. Sağ solumuzda, bizdən solda olan o ki, bir qrup var idi. Onlar da geri çəkilir bizdə. Lələtəpədən güclü ateşə altına saxladılar bizə. Hiç çıxa bilmirik. Təsəvvür elə bizim sağımızda, geri qayıdanda solumuza düşür. Kitayski post var. O traserlə bizə istiqamət verir. Lələtəpə teşəkə pekat vurur da. Konkret vurur. Səhər açılırdı süb. Tezdən axır öz səngərimizə düşə bildik. Axır Çağday. Həmin vaxt, həmin hadisədə bir şəhidimiz oldu. Məmmədov, kapitan Məmmədov Fikrət. Allah rəhmət eləsin. Yeri behişt olsun inşallah. Bir nəfər itkimiz oldu. Bir nəfər yaralımız. İnşallah bütün şəhidlərə Allah rəhmət eləsin. İstəməzdi canım oldu.
məyus olduq. Döyüş tapşırığı uğurlu alındı. Təxribatın qarşısı uğurlu alındı. Amma şəhidsiz alınmadı. Allah rəhmət eləsin bir daha. Düşmən təxribatın qarşısını alandan sonra yenə xidmətimizi olduğu kimi davam, dərslər davam. Demək, yadda qalan bir tapşırıq danışım. 2015-ci ilin mart, fevral ayının 28-sində məlumat gəldi ki, düşmən təxribat törədir, atəşəsi pozub. Neçə yönəldik həmin istiqamətdə? Gülüstan istiqamətində, Barambat meşəsi istiqamətində. Demək, fevral ayıda güclü qar var. Yerdə deyərəm ki, bəlkə də bir yarım metr qar var meşədə. Barambat meşəsidir. Neyse, rəhmətlik Temurov Pəncəli bir yerdə idi. İstehkamçı idi o. Çətinliklə qarlı ərazidə biraz çətindir. Mini polyan açma. Çətinliklə sağ olsun, Allah onu rəhmət eləsin. Yol açdı. 20-22 kilometr yol açdı. Demək, hava qaralan vaxt biz keçidə başladıq. Gecə meşənin içərisində o qədər sıx meşə var idi. Meşə o qədər sıx idi. Yerdə qar. Təsəvvür edin, hərəkət eləmək mümkün olmadı. Nə sıxlıqdan, qar mümkün olmadı. Gecə elə oldu. Meşədə qalası olduq. Dedik, səhər davam edəyərik. Barambat meşəsində. Neyse, yoldaşlar yatdı. Biz iki nəfər növbəçi yatmadım. Səhərə kimi mərk, əl-qol hərəkətləri ki, soyuq olmaz. Səhər saat 5 radələri idi. Bir də gördük ki, iki nəfər şaqqıltı səs gəlir meşədə. Bir döyüşçü yoldaşımız var, hal-hazırda xidmətdədir. Qrup komandiridir. Dedim ki, bəs belə-belə də gəliş var. Önəsə səs vardı. Gecə görmələri yandırdıq, buna baxırıq ki, iki nəfər konkret üstümüzə gəlir də. Oca hazırdır. Gəl ha gəl, gəl ha gəl. O özümüz gəl. Ehtiyatlı olan ki, qrupumuz var idi. Onlar. Nə yaxşı ki, çağırdılar. Həqiqətən çağırdılar, adla çağırdılar bizi. Biz, onlar gəlirmişlər ki, biz rabitələri söndürdük orada yerləşəndə, zaryatka ölməsin, baterikası ölməsin deyə. Onlar gəlirmişlər ki, hərəkətə yuxarıdan göndəriş, göstəriş o veriblər ki, onlara gedin deyin ki, hərəkətə davam eləsinlər. Biz də səhər açılır, gecə hərəkət etmək olmur. Ki, səhər açılsın, normal qaydada hərəkət eləyək. Bunlar göndəriblər, saat 5 bunlar gəlir. Nə yaxşı ki, həqiqətən at çağırdılar ki, filan kəs, filan kəs. Silahlar duşlanmışdı ki, onlara da. Nəsə, gəldilər, bəs belə-belə də hərəkətə davam etmək lazımdır. İç çıxdıq biz. Çıxdıq, 20 kilometr yol getməliyik. Günüzdik, günüz günorta çağı. Müəyyən amma məsafə gəlmiş ya. Yəni, ümumi marşrut 20-22 kilometr belə marşrut eləyir. Amma müəyyən məsafənin gəlmişik. Nəsə, 2-yə 15 dəqiqə qalmış gün orta. Biz həmin pusku mövqeyi ki var idi, ora çatdıq. Dağdı, pusku mövqeyi dağın üstündə düşmənin səngəri var. Düşmənin səngərindən o isə maşın yoludur. Biz dağın üstündə qalxmalıyıq, səngər, düşmən səngərindən pusku atmalıyıq. Demək, dağ çətinliyinə rəhmətli Pəncəli, Allah rəhmət eləsin, mini polyanı təmizləyə-təmizləyə, minalardan yolu təmizləyə-təmizləyə çıxdıq. 5 nəfər uşaq çıxdıq ora. 2-yə 10 dəqiqə qalırdı yerləşməyimizlə, pusku mövqeyinə yerləşməyimizlə düşmən vazı gəlməyə anı oldu. Düşmən vazı ani gəldi. Demək ki, aramızda deyərəm maksimum 10 metr məsafə. Düz səngərin o üzü səngərdir. Səngər də ki, belə bir vəziyyətdə gəlir də Z hərfi kimi səngər gəlir. Həmin o Z hərfi kimi olan hissədə pusku mövqeyi hazırlamışım.
UAZ geldi. Maksimum 10 metr məsafədə susturucularla UAZ'ı götürdük. UAZ'ı vurduk. Demek ki, ermeni polkovnik leytinantı var idi. Ermenicə deyirdi, sıravi. Yəni, rütbəli olduğunu bildirmək istəmirdi. Sıravi deyirdi ki, yəni sıraviyim. O qapını açdı belə, öz qapısını açdı. Öz qapısını açan kimi də açdı elə. Öldü. Çünkü orada vuruldu. Sturzlanın VSS silahıyla vurulmuşdu. Şofer başına vurulmuşdu. Qanı pataloqa vururdu. Ha, anladım Allah. Arxada 4 nəfər şəxsiyyət var. İkisi formadadır, ikisi mülkü formada. Mülkü formada olanlar köhnə döyüşçülər olub, köhnə istehkamçılar olub. Demek bu ölən tabur komandiri ki var, bunlar gətirib onları köhnə döyüşçü kimi. Orada istehkam maniyələri qurmağa. İstehkam maniyələri qursun, o həmin istehkam maniyələri bunlara desin, həmin istehkam maniyələri bunlar qurmaq üçün. Arzular ürəyində qaldı. Neysə, sol qapını bunlar açdılar, yaralıdılar arxada oturanlar. Sol qapıdan çıxdılar. Bir yerində üstlərində silah var, RPG 545 silahları var onların. O da ki, kombatın yanındadır, əl ata bilmədilər onu. Sola, solda, sol tərəf meşə başlayır, elə iməkləyirlər. Uşaqlar yaxınlaşdı başlarından, promoy başlarından. Bizdə bir qazimiz var, Mehdi Ülfətdir. Allah şəfa versin inşallah. Onun birinin başından nətər vurdusa, o qatıq bankası dağlar ya. Bax, baş o formada dağıldı da, dördü də vuruldu. Rəhmətlik Pəncəli UAZ-ın haçarını götürdü, RPG 545 silahını götürdü. Spartivin sunka var idi, o götürüldü UAZ'dan, rəhmətli Pəncəli bir dənə əl qumbarasını götürdü, atdı UAZ'ın içine. Əslində atmamalı idi, günüz idi, sakitçiliyə görə o içi yanırdı, o insan həqiqətən çox vətənpərvər insan idi. Götürdü, dedi, yox, bu UAZ salamat qala bilməz də buradan. Götürdü bir dənə əl qumbarasını, atdı UAZ'da bir dənə şüşə, əsər əlamət, əl qumbarası içəridə patlayan UAZ nə olar. Neyse gəldik, neyse bir-bir geri çəkildir, çıxdıq. Müəyyən məsafə vəzi İnci çaydır, düz mərkəzdə yerləşir İnci çay, neytral zonada. Gəldik neytral zonada yerləşdik, özümüzü üstündə sinikers, hel, biraz enerjili içkilər yiyirik. Ki, hava qaralsın, bizim öz tərəfimizə qalxan da lüt dağlar idi, də, yəni ağac yox idi. O düşmən bizi görə bilərdi, nə iləsə minamiyyot, nayyatla, nə iləsə vura bilərdi deyə biz havanın qaralmağını gözləyirik ki, hava qaralsın, biz öz postumuza çıxaq. Neçə, bir branjletləri də çıxartmışıq, rahat, tapışırıq, uğurla alınıb, hər şey. Yolda hətta bizə gələ-gələ öz əməliyyat rəhbərimiz var idi, Allah rəhmət eləsin, polkovnik Yusubov Vüqar əlaqə çıxdı ki, bilirsiniz neçə nəfər öldürmüşsünüz? Deyir ki, bilir. Deyir ki, onun biri, demək, Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları da orada izləyirdi, danışıqları tuturdular onlar. Demək, tam məlumatlar tutulmuşdu. Biz necə bilirdikcə, onlar oraya hər şey hazır idi. Çünki biz gələndən sonra həmin hadisə yerinə sağ-sol postlar var idi, gəliblər. Açıq məlumat ötürmüşdülər korpusa. Öz korpuslarına açıq məlumat ötürəndə tutulmuşdu. Hətta korpus komandirləri general demişdi ki, Azərilərin başı xarabdır. Bu kilometr, bu məsafədə günüz gün ortacağı 2-yə 10 dəqiqə qalmış. Yəni, özlərinə də mat qalmışdı ki, yəni bu məsafə, bu saat, gecə deyil, günüzdür. Yəni, bunu necə eləyiblər də? Həqiqətən mat qaldı. General-generalından yəni, mat qalmışdılar. Neysə, sözün qısası gəldi, yerləşdik İnci çayda, soyunmuş o branjletlər, silahlar qoyulub, hel, sinikers, enerji toplayır, hava qaralsın, qalxaq dağa. Polkovnik Yusubov Vüqar var idi, şəhidimizdə, Allah rəhmət eləsin, o əlaqə çıxdı ki, arxalıcı düşmən təqib edir, gəlir. Necə yəni təqib edir, düşmən başı xarabdır, kəşfiyyat qrupunu dalıca gəlsin. Bu nətər ola bilər? Gəlir. Həqiqətən də gəlir.